Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. TikTokçu Ləman saxlanılıb. Milli Az Musavat.com-a istinadən bildirir ki, sosial şəbəkələrdə yayılan məlumatlara görə TikTokda Ləman 41 adı ilə tanınan Ləman Vəliyeva saxlanılıb. Buna səbəb isə eynidir. Canlı yayınlar zamanı milli adət-ənənəyə, etik normalara uyğun olmayan davranış qaydaları.